Hardan hara gəlib çıxdıq? Cabir İmanovun ölümündən sonra inanmırdım ki, bizim bu cür müzakirələrə ehtiyacımız olacaq. Mən inanırdım ki, işgəncə kimi alçaq, işgəncə kimi əxlaqsız, işgəncə kimi bizim xalqın heç bir xüsusiyyətlərinə yaxın olmayan bir hərəkətə haqq qazandıranlar olacaqmış. Sən demə yanılırdım. Bilirsiniz, bu məni çox çətin fikirlərə sürükləyir. Yəni, burada yanılıramsa, mən bu məsələdə xalqın nə düşündüyünü bilmirəmsə, digər tərəfdən bu məsələdə xalqın içində konsensus yoxdursa, birmənalı münasibət yoxdursa, onda hansı məsələlərdə var? Hansı başqa məsələlərdə razılaşa bilərik? Əgər ki, biz bu məsələdə, yəni bu mədə bulandıran məsələdə razılaşa bilmirik. Dostluğumda xeyli insan var, deyir ki, ölənin dalınca danışmazlar. Bu, həmin o insanlardır ki, 3-4 gün bundan əvvəl Tigran Kevasayanın yorunu söyürdü. Üzr istəyirəm belə bayağı ifadəyə görə, yəni bunu başqa cür deyə bilmirəm. Həmin bu insanlar indi ölüyə rəhmət düşərmiş, ölünün dalıca danışılarmış, danışılmazmış, bu cür fikirlər irəli sürürlər və onları kiminsə beyninə yeridirlər, yəni irad tuturlar. Bilirsinizmi, xanımlar, cənablar, bu nə yanaşmadı bilmirəm, bu nəqarəti çox görürəm sosial medialarda, hətta məni tanımadığım, adını belə bilmədiyim güya blogerlər bu məsələyə yanaşmama görə debatlara çağırıblar. Bu da yeni bir dəbdir, bilmirəm nədir. Debat. Tamam. Yəni, mən inanmıram ki, belə əxlaqi prinsipləri pozan məsələ ətrafında debat aparılar. Belə debat aparılırsa, mən bu debatlarda yoxam. Yəni, kimsə mənə yazır ki, yaşayanda niyə danışmırdın, indi danışırsan, çünki ikiyüzlüsən, qorxurdun. Mənim Cabir İmanovdan nə qorxum var, nə qorxum yoxdur. Yəni, bu düşüncənin arxasında hər hansı bir məntiqli prosesin durduğu, dayandığına inanmıram. Yəni, mən burada oturub dövlət başçısını tənqid edirəmsə, Cabir İmanovdan qorxmağım nə dərəcədə məntiqlidir? Valla bu fikirləri dilə gətirənlərin bu mərcimək qədər beyinlərinə buraxıram. Amma eyni zamanda bilirsiniz, bu reaksiyaları ki, ölünün dalıca danışmazlar, bu əxlaqsızlıqdır və s. və eləxır, bunlar mənim beynimdə sual işarəsi yaradır. Düzdür, bunların çoxunu rus dilli Facebookda görürəm. Rus dilli güya mədəni elita özünü başqalarından daha üstün, daha mədəni sayanların yazılarında görürəm və bunun arxasında nə dayanır, bunu da yaxşı bilirəm. Sadəcə demək istəmirəm. Xalqı ikiyə bölmək istəmirəm. Çünki bu çox ağır məsələlərdir. Amma məni divara dirəsələr, mən bunun arxasında köhnə Sovet vaxtlarında rus dillilərin Azərbaycan dillilərinə yuxarıdan aşağı baxışını görürəm. Bir söz var, bir ifadə var ki, tez-tez deyirlər onu. Qəzəblənib mən də deyirəm, amma mən bunu dil ayrımına görə demirəm, mən bunu ümumiyyətlə hər kəsə deyirəm, elə özlərinə də. Amma bilirsiniz, belə yuxarıdan aşağıya baxış hiss eləyirəm mən bu məsələlərdə. Bu cür reaksiya, həmin bu reaksiyanı əhəmiyyətsizləşdirmək istiqamətində yönəlibmi? Yəni, budurmu hesablanma? Bir tərəfdən görürsünüz, birinci leydi dediyim kimi 3 dildə rəhmət diləyib ona Facebookda. Onun xoşuna gəlməkmi istəyirlər? Ümumiyyətlə, iqtidarın xoşuna gəlməkmi istəyirlər? Niyə görə belə şeylər yazırlar? Niyə görə işgəncənin mahiyyətini azaldırlar bu insanlar? Bilirsiniz, mənim kanalımda ən çox izlənilən Azərbaycan dilli video Tərtər hadisələrinə aiddir. Kimin marağı var, girsin, baxsın. Tərtər hadisələrində işgəncə görən bizim zabitimiz gəlib bütün bu işgəncələri bir-bir danışıb.
onun başına nə gəldiyini. İndi bir qrup insan görürəm ki, güya özünü elə aparır ki, güya Azərbaycanda işgəncə olduğunu bilmir. Siz bilmirsinizmi polis insanları döyə-döyə, onlara işgəncə verə-verə törətmədikləri cinayətləri öz boynuna aldırır. Etiraflar istəyir onlardan. Siz bilmirsinizmi ki, polisdə insanları zorlayırlar? Bunu mən sizə Amerikadan deməliyəm. Yəni siz hansı ölkədə yaşayırsınız? Siz ölkənin həyatından, ölkənin nəbzindən bu qədər bixəbərsinizsə əgər. Yəni bu istəyərəkmi belədir? Yəni istəməyərək olmur. Yəni siz cəmiyyətin içində yaşayırsınız. İstər-istəməz qulağınız bir şeylər duyar. Yəni mən sizə bunu xaricdən deməliyəm, siz özünüz bilmirsiniz. Kimsə bu gün yazmışdı ki, rəhmət peyğəmbərlərə düşür yalnız. İnsanlar rəhmətə getmir, insanlar ölür. Bilmirəm, bilirsiniz mən belə dini söhbətlərə girişmək istəmirəm, amma gəlin Cabir İmanovun kim olduğunu bir də gözdən keçirək. Cabir İmanov kim idi axı? Cabir İmanov dünya səviyyəli bir aktyor olsaydı, dünya səviyyəli bir şəxsiyyət olsaydı deyərdim yaxşı. Dediyim kimi mən onu şəxsən tanımışam. Uzun müddət əvvəl, çoxunuz hələ anadan olmayıb. 1997-ci ildə son dəfə görüşmüşük. Yəni bir kampaniyada olmuşuq dəfələrlə, bir masanın ətrafında oturmuşuq və s. Yəni Cabir İmanov bəlkə mənim getdiyimdən sonra xeyli dəyişib, dahi bir insan olub, amma o zamana gördüyüm adam bizim kimi bir insan idi, yəni normal bir adam idi. Onu tənqid eləmək olar. Cabir İmanovun istedadından və onun ümumiyyətlə yaradıcı fəaliyyətindən çox xəbərim var deyə bilmərəm. KVN-də kiçik belə bir replikalarını görmüşəm, reprizalarını görmüşəm. O da orada, burada, Instagramda, Facebookda və s. Amma KVN-in özü nədir? KVN kimlərdən ibarətdir? Xanımlar, cənablar. KVN Sovet İttifaqından qopmuş bir qırıntıdır. Sovet İttifaqının yumor hissini daşıyan, Sovet İttifaqının təfəkkürünü həyatda saxlayan bir yumor proqramıdır. Təlxəklikdir əslində. Hələ Heydər Əliyev zamanında KVN-şiklərə, belə deyək, başqalara icazə verilməyən mövzulara toxunmağa icazə verilirdi. Yadınızdadır o konsertlər. Heydər Əliyev də oturardı, İlham Əliyev bəlkə yanındaydı, bilmirəm, yəni gördüklərimi deyirəm, 100 il bundan əvvəl, Nikolayın vaxtında. Onlar da səhnədən güya bizim ölkədə, yəni zarafat eləmək olarmış, güya bizim ölkədə yüngülvari dövlət başçısını ələ salmaq olarmış, belə biraz riskli, biraz da məddahlıq kimi görünən zarafatlar eləyərdilər. Yəni bunlar kimdir? Bunlar bizim ölkənin müasir təfəkkürünü daşıyan adamlardırmı? Bunlar bizim ölkənin intellektual təbəqəsinin qaymaqlarıdırmı? Yəni belədirsə onda mənim sözüm yoxdur. Belədirsə biz onda nə vəziyyətdəyiksə onu haqq edirik. Bir də biraz bu hökumətə loyallıq göstərmək siqnallarını dəyərləndirmək istəyirəm. Heç kim məndən inciməsin. O cümlədən şəxsən tanıdığım və şəxsən söhbət elədiyim, şəxsən dəyər verdiyim müğənnilər və başqa ictimai insanlar, ictimai şəxslər. Amma mən bunun arxasında yalnız və yalnız özünü elitaya sevdirmək, siyasi elitadan söhbət gedir, onun gözünə görmək, ondan nəsə ummaq görürəm. Mən burada vətəndaş mövqeyi görmürəm, xanımlar, cənablar. Mən başa düşürəm ki, mənim vəziyyətim onlardan daha üstündür müəyyən baxımdan. Mən xaricdəyəm. Mən dövlətdən heç nə ummuram. Mən Heydər Əliyevin qurduğu bu dövlətdən heç nə ummuram. Heç nə gözləmirəm. Nə evlər, nə maşınlar, nə pul, nə şöhrət, nə əməkdar artist statusu, simvolu və s. və ilə axır. Ummuram bunları, istəmirəm. Dünəndən istəmirəm. Və mən öz sözümü deyə bilərəm. Amma kimsə bu xalqın vicdanını yaşatmalıdır. Kimsə bu xalqa vicdanın nə olub, nə olmadığını xatırlatmalıdır. Demirəm unutmuşsunuz. Demirəm təkcə məndə vicdan var.
Amma siz tək-tüksünüz, evlərdəsiniz. Siz bu rəyləri eşitməyəndə istər-istəməz özünüzü sorğulamağa başlayırsınız ki, acaba mənim başıma hava gəlibmi? Çünki ətrafda hamı bu cür deyir, mən bu cür düşünürəm. Bəlkə mən xəstəyəm zadam. Yox. Siz vicdanlı insansınız. Sadəcə bu ölkədə vicdanlı insanları tutub basırlar içəri. Siz də buna görə dinmirsiniz və başqa şəraitlərdə başqa cür çıxış eləyəcək adamlar indi susublar, oturublar. Valla indiki zamanədə abırlı insan susub oturur. Yəni başqa çarəsi yoxdur çünki. Amma yenə də qayıdaq bu ictimai insanlara, bu ictimai şəxslərə, fiqurlara. Müğənnilərdirmi, kinematograflardırmı, kinematografçılardırmı və s. və ilaxır. Qayıdaq onlara. Bilirsiniz, onların bu dalğaya qarşı çıxması, bu dalğanın önündə, yox, Cabir İmanovun arxasınca danışmazlar, Allah rəhmət eləsin, çox gözəl insanıdır və s. və ilaxır, yalan danışırlar və s. kimi fikirləri yenə də bütün sübutların, bütün dəlillərin əleyhinə çıxaraq, məntiqin əleyhinə çıxaraq, məntiqi və vicdanın səsini susturaraq, yenə də bu cür şəkildə çıxış etmələri onu göstərir ki, bu insanlar yenə də iqtidarın yanındadır, xalqın yanında deyil. İqtidarın ya xalqın yanında olmaq seçimini bunlar bu cür yola verirlər. Və Cabir İmanovun ölümündən sonra xalqın reaksiyası yenə də təkrarlayıram. Bunu göstərir ki, xalqımız heç nəyi unutmur. Heç nəyi unutmasın da, mənim bir qüsurum varsa, mənim bir alçaqlığım varsa, mən ölənə qədər və öləndən sonra dilə gətirin, danışın bu barədə. İcazə verirəm sizə. Mənim dalımca danışın, söyün, əgər mənim bir alçaqlığımı görürsünüzsə. Qayıdıram işgəncələrə. Bilirsiniz, işgəncə belə bir efemer konsept deyil. Havada, göydə bir konsept deyil. Bir cəmiyyət istəyərək ya istəməyərək işgəncənin törədilməsinə alışıbsa, onu şuur altı ya şuur üstü qəbul edibsə, bu fikirlə barışıbsa, bu ən qorxulu nəticədir. Dünən tanımadığınız adamlar da işgəncəyə məruz qalan. Sabah tanıdığınız adamlar ola bilər. Allah göstərməsin. Biri gündə siz ola bilərsiniz. Bu mexanizm əgər işə salınıbsa, əgər onun əleyhinə ictimai qınaq yoxdursa, bu ən qorxulu fəsaddır və indiki rejimin bunu normallaşdırması biabırçılığın biabırçılığıdır. Tarix öz sözünü deyəcək bu barədə. İsmail Cəlilov yox, tarix. Sizin uşaqlarınız, sizin nəvələriniz bu barədə danışacaq. Mən yox. Mən kiməm? Mən bu barədə öz sözümü dedim. Mənim niyyətim budur ki, siz tək başına ya etimad etdiyiniz adamlarla ümumiyyətlə işgəncənin verilməsinin nə qədər murdar bir məsələ olduğunu müzakirə edə bilərsiniz. Bu mənim ümidimdir. Bu mənim ümidimdir ki, siz və mən, normal insanlar, işgəncəyə yalnız bir mənalı baxa bilərik. Burada ammaları, yoxsaları yoxdur. İşgəncə iyrənc bir praktikadır və özünə mədəni dövlət deyən, sivil dövlət deyən ölkə işgəncəni tam şəkildə yığışdırmalıdır, xanımlar, cənablar. Daha demirəm ki, güya mədəniyyət elita saydığımız adamlar, sən demə, bağlı qapılar arasında adamlara işgəncə verirmiş, bundan həzz alırmış. Bu fikirlə sizi baş-başa qoymaq istəyirəm. Təşəkkür.